insanları içəridə qorğa kimi bax qırırlar. Bax burada elə kütlə azalıb. Bir dənə iskameka falan yoxdur ki, insanlar otursunlar, qəbul günü qəbulda yararlansınlar. Hamısını günün altında yandırırlar. Bir də ki 4 saatdır buradayam mən. 4 saatin ərzində bir dənə ana əyləşib bir dərdin deməyib. Bax bayaqdan günün altında saxlayıblar, gündə başına vurur. 2 dənə skori gəlib, 2 dənə vətəndaşı götürüb aparıb. Və belə məsuliyyətsiz şəxsləri belə təyin ediblər. Şəhid bacısı İmişli rayon icra hakimiyyəti qarşısında adiyyatı qurumların onlarla maraqlanmaması ilə bağlı etiraz aksiyası keçirib. Onun sözlərinə görə 1-ci Qarabağ müharibəsi zamanı itkin düşmüş qardaşına şəhidlik statusu verilsə də xəstə anası ilə heç kim maraqlanmır. İmişli rayon icra hakimiyyəti başçısına müraciətləri də nəticəsiz qalıb. Videonu qeydə alan Qarabağ qazisi xanımın etirazlarına qoşulub. Təfərrüatlar video reportajda. Zəng gəlib Əlamdarla Ülviyə ki, bu ailəyə köməkli gəlin, şəhid anasıdır. 5 dəfə Ülviyə zəng eləmişəm, bir dəfə qapını açıb girmədilər, anamı saymadılar. Nə bilim, hansısa çobanla 100 manat pul göndərib, mən də o pulu qaytardım geri. Dedim, biz dilənçiliyə oturmamışıq, mən sənə deyirəm ki, gəl mənim anamı say. Gəl günəm, bax günəm, bir gör günəm ki, ana nə vəziyyətdədir. Sən ondan sonra pulu mənim üstümə göndər günəm. Mən 100 manatın acısı döyüləm. İmsiranın icra hakimiyyəti göndərib, değil mi onu? Bəli, icra hakimiyyəti, köməkçisi göndərmişdi. Baxan yoxdur. Baxan yoxdur. Xəstə qalıb yerdə, xəstəxanada da baxan yox. Skoru çağırırıq, gəlir, böyründə şılan, qan axır belədən. Şəhid anasıdır. Bir dəfə heç bir qapını döyüb, heç nə istəməyib. Nə ev dikməyiblər, nə bir dəfə köməklik eləməyiblər. Heç nə eləməyiblər mənim anamdan ötürü. Gəlib qapılarını da döyəndə belənçik. Deyirlər, get filan kəs 100 manat versin, get dərman al, gənə vurdur gənə. Heç nə eləməyiblər indiyənə qədər. 32-ci ilə keçib mənim qardaşım itkin düşdüyü, itkin düşüb şəhid knişkası veriblər anamın əlinə. Ondan bəri mənim anamın qapısını bir dəfə bir adam döyməyib. Nə də ki, mənim anam o knişkadan istifadə eləməyib. Saymayıblar mənim anam indiyənə qədər. Demək hansı da qapıya mən getmişəm, heç vaxt. Bax, beləcək yola salıblar, getmişəm. Anamın evi başına uçur, Allahın bir evin tikib onu qoymadılar içinə ki, heç olmasa, deyək ki, hökumət mənə bir yardım elədi də. Elənməyib o yardım onu. İnsanları içəridə qorğa kimi, bax, qırırlar. Bax, burada elə kütlə azalıb. Bir dənə iskameka falan yoxdur ki, insanlar otursunlar, qəbul günü qəbulda yararlansınlar. Hamısını günün altında yandırırlar. Bir də ki, 4 saatdır buradayam mən. 4 saatin ərzində bir dənə ana əyləşib bir dərdin deməyib. Bax, bayaqdan günün altında saxlayıblar, gündə başına vurur. 2 dənə skori gəlib, 2 dənə vətəndaşı götürüb aparıb. Və belə məsuliyyətsiz şəxsləri belə təyin ediblər. Belə məsuliyyətsiz işlər. Və sonra da deyirlər ki, şəhid ailələri çıxırlar, etiraz edirlər. Və etiraz eləməlidir də. Dərdimizi biz kimə deyək? Biz prezidentə deməliyik də dərdimizi. Cənab prezident, sizdən Azərbaycan Respublikasının vətən müharibəsinin qazisi kimi və Azərbaycan Respublikasının şəhid ailəsi kimi xanım, yəni, xahiş edirik. Bizə göstərilən diqqət qayğını yəni, layiqincə yerinə yetirsinlər. Bunlara tapışırım. Bax, belə icra hakimiyyətlərinin heç biri bizə diqqət qayğı ayırmır. Yəni, ayırdıqlarını da elə edirlər ki, başlarına vururlar. Bugün mənim atam onkolojiyada xəstədir. İtaq onu məşğulluqdan çıxardıblar, işdən çıxardıblar. Son sözünüz nədir, ana? Mənim son sözüm oldu ki, prezidentimiz bu icra başçılarına elə icra başçısı qoysun ki, xalqın qədrini bilsin. Xalqa köməklik eləyən olsun, əl tutan olsun, kasıba, küsuba, yetimə, yesirə. Tək şəhid analar deyil, tək qazilər deyil.